Bu kətəyə ilk baxışdan aşiq olacaqsınız. Bugün sizə elə bir şirin Qarabağ kətəsi hazırlayıram ki, mənim əllərimdən çıxan yumuşaq, kərə yağlı kətənin qoxusu bişirdiyiniz zaman evinizi iyi bürüyəcək. Qarabağın özündən gələn 1000 illik dadı, ənənəsi, şirin içliyi və qıpqırmızı üstü ilə hər bir Azərbaycanın bildiyi bir daddır bu. Mən bu Qarabağ kətəsini belə hazırlayıram. Kanalıma abunə olmağı unutmayın. Gəlin zəhmət olmasa keçək. İndi sizə necə hazırlayıramsa onu təqdim edim. Burada ilk öncə keçirəm kətəmizin iç hissəsini hazırlamağa. Olmazsa olmazım yenə kərə yağından istifadə edirəm içliyi üçün. Yağ, un, pesok qarışdırıram və qoyuram kənara. Burada keçirəm kətənin üzərini çəkib qızartmaq üçün, qıpqırmızı olmaq üçün üslüyünü hazırlamağa. Yumurtadan istifadə edirəm, yağdan istifadə edirəm və azca da limondan istifadə edirəm. Qramajlarını, hansı undan istifadə etdiyimi, hansı yağdan istifadə etdiyimi hamısı YouTube kanalımın açıqlama bölməsində yerləşdirirəm. Burada artıq mən xəmirimi 4 hissəyə ayırdım və hər birini mərdanə yardımı ilə açıram. Açdıqdan sonra başlayacağım içlərini dolu şəkildə doldurmağa. Mənim kündəm 4 ədəd çıxdı. Siz də hazırlasanız mənim reseptimdən 4 ədəd çıxacaq və içlərini hər birini dolu şəkildə olacaq kimi doldururam. Səliqə önəmlidir deyə düşünürəm. Özəlliklə xəmir işində səliqəyə mən çox diqqət yetirirəm və çalışdığım qədər xəmir, un məmulatlarımı səliqəli eləməyə çalışıram. Və burada üzlüyünü çəkirəm. Sonra da Qarabağ kətəsinin olmazsa olmazı vilka ilə, yəni çəngəllə naxışını verirəm. Burada naxışını verirəm və vilka ilə içinə batırıram ki, xəmirin ki, şiş qalmasın və bişdiyi zaman arasında xəmirlə içliyinin çox məsafəsi qalmasın. Bu da son. Kanalımı izləyin, yorumlarda fikirlərinizi gözləyirəm. Sağ olun.